Brüsseldə baş tutan üç tərəfli görüşdən sonra Nikol Paşinyan İrəvanda dar çərçivədə görüş keçirib. Görüş zamanı o əldə olunan razılaşmalar və müzakirə olunan məsələlər barədə ətraflı təqdimat edib. Bu barədə PAS qəzeti məlumat verib. Qəzet yazır ki, Paşinyan sülh sazişinin mətn hissəsi üzərində işi sürətləndirməyi tapşırıb. Sazişin ilkin variantı noyabr ortalarına qədər hazır olmalıdır. Ermənistan Xarici İşlər Nazirliyindən olan mənbənin məlumatına görə artıq bir aydan çoxdur ki, nazirlikdə bu sənədlə məşğul olan xüsusi qrup çalışır.